Hamıya salam dəyərli izləyicilər, xoş gördüyərdiniz. Bu günləri mən sizlərə Temudan 500 manata aldığım məhsulların qutu açılımını eləyəcəm. İnanıram ki, sizin üçün də maraqlı bir video olacaqdır. Həm də istədim ki, siz də biləsiniz ki, yəni Temudan 500 manata nələr almaq olar. Burada həm paltar var, həm elektronika var, hər bir şey var da, aksesuar və s. Bütün hər bir kateqoriyadan, yəni məhsullar sifariş etmişəm. Və istəyərdim ki, birlikdə sizlərlə bir yerdə bunun qutu açılımını eləyək dəyərli izləyicilərim. Nəzərinizə çatdırım ki, əgər siz də Temuda 30% yendirimdən yararlanmamışsınızsa, aşağıda videonun koment hissəsində qeyd eləyəcəm. Temuda ilk dəfə 30% endirimdən yararlanmaq üçün evdə Temu yükləməyən telefonda siz aşağıda qeyd elədiyim linklə daxil olub Temu tətbiqini endirirsiniz və sifarişləri təsdiq edən zaman orada verdiyim promo kodu tətbiq etdikdən sonra siz 30% endirimdən yararlanmaq bilərsiniz. Aşağıda mütləq qeyd elədiyim linkdən istifadə edib 30%-dən yararlanmağı unutmayın və dəyərli izləyicilərim, aşağıdan hələ də kanalıma abunə deyilsinizsə, bir saniyənizə ayırıb kanalıma abunə olaraq mənə maksimum dərəcədə bilərsiniz və videonu paylaşmamışsınızsa mütləq linki də öz dostlarınızla paylaşın ki, onlar da belə faydalı videolardan yararlansınlar. İndi isə heç vaxt itirməyə keçək bunların qutu açılımına. Birinci deməli başlayacağım məhsul hansı olsun? Bax elə bu karotka olsun, dəyərli izləyicilərim. Nəzərinizə çatdırım ki, hamısı ağırdır. Yəni mən kuryer verəndə yəni Gücbahar evə gətirmişəm hamısını bir yerdə. İndi başlayaq. Kameramanımız da biraz yaxınlaşsın. Yəni göstərim. Burada inanıram ki, başqa bir şey yoxdur da, hə. Baxın, karotkanı açıram indi. Və karofkamızı indi açırıq, dəyərli izləyicilər. Biraz səhv açıram, yəni. Nasıl qaçdıqlar çoxlu. Bu, həqiqətən ilk dəfə idi ki, yəni, bu qədər miqdarda sifariş elədim, 500 manatdır. Görəm, nə çıxacaq. Deməli, bu gördüyünüz məhsul, dəyərli izləyicilərimiz, bu gördüyünüz məhsul xəmir yuğuran aparatdır. Bir dənə kameramanımız mənə çəksin. Kameramanımız. Deməli, bu gördüyünüz məhsul xəmir yuğuran məhsuldur. Xanımlar evdə məsələn və yaxud da bəylər fərqlənməz. Xəmiri bildiyimiz kimi əllə yuğururdu. Amma bu avtomatikdir. Yəni, xəmiri özü avtomatik əllə yuğurur. Burada qapaq qoydular. Üstündə belə fenakbas qoydular. Yəqin ki, zərlənməsin deyə. Fenakbasın üstündə aksesuarlar var. Baxın, belə bir şeylər. İndi mən tam incəliyinə qədər göstərməyəcəm. Amma ümumilikdə baxıram ki, yəni zədələnmə və s. heç nə yoxdur ki, bunlara baxıram. Bunları indi qırağa qoyacam mən. Və içindən də, baxın. Bir gözlüyün. Hop. Kameramanımız biraz uzaqlaşdı, mən çəksin uzaqdan. Hə, içindən də baxın, belə bir xəmir yuğurandır. Bu tarifkasını mən çıxarım, atdım. Sizə rahat bir şəkildə göstərim. Aha. Gördüyünüz kimi, dəyərli izləyicilərim, içindən belə bir xəmir yuğuran çıxdı, baxın, bu nəyədə kabeldir, bütün plonkalıq var. Vəziyyətinə baxacaq ki, görək necə bir vəziyyətdə gəlir. Aha. Yaxşı vəziyyətdədir. Növbəti sifarişimiz burada. Monitoru açacam, bunu açmayacam. Baxın, kompüter monitorudur, 24-dür. Buna da haradasa 200 manata yaxın məbləqdə ödəniş eləmişəm, yəni pul vermişəm bu məhsula. 200 manat dəyərində məbləq ödəmişəm bu məhsula görə. İndi bunu da açacam. Asılma yerləri harada olacaq, bunu çatın mı? Burada olacaq, böyüksün. O da istidir. Aşıq istidir. Və dəyərli izləyicilərim, aşağıda mütləq qeyd edin, növbəti videolarımız nə haqda olsun, yəni hansı saytlar var, təzə saytlar var, məsələn, Jun saytı var, Sin saytıdır, oradan da birbaşa sifariş etmək mümkündür. Düz çatdırılma müddəti biraz çoxdur, ortalama 20-25 gün arası gəlir, amma ki, yəni ki, sifariş eləməyə dəyər, həqiqətən orada, yəni, çox yaxşı məhsullar var, çeşid də çoxdur, nəzərinizə çatdırım ki, bunu mən açalım, mənim. Paketləməsi yaxşıdır. Və nəzərinizə çatdırım ki, dəyərli izləyicilər, bu məhsul Azərbaycanlı, yəni 24-lük kompüter monitoru bahadır. Mən bunu 190 manat almışam, heç belə bir şey olmalıdır. Burada yəni bahadır bu məhsul, təyirətən. 190 manat 24-lük monitor işləmiş aparsız. O da səhvdir. Tapazlıq haqda baxdıq, özünüz də qiymətlərin şahidi ola bilərsiniz. Aha. İndi bunu da açıq. Şirin uzatmanları qarib, bu nasıl?
çox əziyyət çəkdim mən bu maraçana kimi, çünki çox böyük məhsul vardı. Bu monitorun altlığıdır, saxlaması. Buna kitabça da qoyublar belə. Baxın, belə bir kitabçadır. Ondan sonra... Monitorun özü də... Monitorun özü var, nə? Özü burada var. Hoppa, monitor da budur, dəyəri izləyicilər. Kameramanın bir dənə yaxınlaşını çəksin belə ortalama. Hamısını, baxın, belədir. İndi çıxardıram monitorda. Köməkçilərimiz bunları götürsün. Dəyərli köməkçilərimiz. Aha, monitor da budur. İndi klonkasından çıxardıram mı? Dəyərli izləyicilər, bu da elektronika məhsulumuzdur. Yəni, çox adam sual verir ki, əlbə, yəni, Temudan elektronika sifariş verməyə dəyərmi, dəyməzmi? Baxın, bu da elektronikamız. Belə baxanda ilə ən bahalı məhsulumuz budur. Həqiqətən, dediyim kimi, yəni, bu 200 manat məbləğində olmalıdır. Obrislər 100 neçə manat, 100 neçə manat elə. Onlar da 200-ə yaxındır, amma ən bahalısı budur. Təkli olaraq ən bahalısı budur. Da başa düşdüm, nə demək istəyirəm, yəqin ki. Belə vəziyyətinə baxdığımız zaman heç bir cızığı, zədələnməsi falan heç nəyə yoxdur. İnanıram ki, istifadə edəndə də heç bir problem yaratmayacaq. Əgər Instagramda mənə izləmirsinizsə, Ali Altdan Xəyat səhifədə çıxan Instagram adresimə mənə follow atıb, orada yəni paylaşacam o Temudan aldığım məhsulları istifadə etmək qaydasını və s. Yəni, razı qaldım mı, qalmadım mı? Yəni, oradan həmin bu məhsulların işlədilmiş, yəni, qoşduğum zaman videosunu çəkib paylaşacam. Oradan da izləyib həmin videoları görə bilərsiniz. Nəysə, indi bunları da biz bir kənara qoyaq və növbəti siparişimizə keçək. Və sonuncu məhsulumuz dəyərli izləyicilər. Gördüyünüz kimi, deməli, bunlar aksesuar paltardır. İndi içində mənə aid olan olmayan məhsullar da var, yəni, açıqlanışsa. Amma ki, necə deyim, qutu açılını eləyəcəm də yenə də, yəni, siz də baxarsınız. Əgər bundan qabaqçı, belə deyək, qutu açılımı videomuza baxmamışsınızsa, tövsiyə edərdim ki, onları da izləyərsiniz bundan sonra, bu videodan sonra. Məsələn, belə bir qutuda nə gəlir? Heç inanırsınız, nələr sifariş vermişəm, nə gətirmişəm, heç xəbərim yoxdur. Bu ayaqqabıdır, məsələn, pəsonuşqadır. Bu yaxşıdır, üstəyir. Ailə üzvlərimə və s. də sifariş vermişəm. Yəni, burada bir çox şeylər mənə aid deyil, amma qutu açılımını ümumilikdə edirəm. Məsələn, burada nə var? Köynək olacaq bu ehtimal. Bu nədir, bilmirəm. Bu da köynəkdir. Bu da köynəkdir. Burada belə bir zorab dəsti var. Paket çəkimlə, bilmirəm. Bunda 6 manatda, 5 manatda. Amma içində çoxdur, yəni. Bu, dəyərli izləyicilər, maşın yumaq üçün, həyatda maşın yumaq üçün belə əlinizə keçirirsiniz. Maşın yumaq üçün bir şeydir. Bunu da mən də özümə zəkat vermişəm. Maşın üçün ki, mən marka demirəm, özüm deyil. Ondan sonra, bu nədir, bunu da bilmirəm. Bu, corab olacaq böyük ihtimal, qara corab gəlsi. Sonra bu... Bu da bilmirəm, nədir. Bu da dəyərli izləyicilərimiz, deməli, dırnaq kəsəndir. Bunu da atdıq bir kənara. Ondan sonra... Bu da belə bir pasanışqadır, yenə deyirəm, qadın pasanışqasıdır. Tam bunları açmıram, belə ümumi göstərəm də dəyərli izləyicilər. Həqiqətən, çox yox ona, bu videonda güzbayla çəkir. Bu nədir, bunu da bilmədim heç. Nədirsə. Sadəcə qutu açılımını göstərəm ki, nələr gəlir. Bu nədir, bunu da bilmədim. Dediyim ki, buradakı məsələn bir çoxsu mənə aid deyil, ona görə. Bu məsələn şalvardır, bunu hiç sual edirəm. Belə bir şalvardır. Bu da mənim deyil əslində. Elektronikadan bir dənə məndə monitor mənimdir, dəyərli izləyicilər. Amma bu gerdə qalan məsələn xəmir yuvramdır, mənim deyil, ailə üzvlərimdir. Ona görə yenə də istədim ki, sizə göstərim. Xırda belə bir şeylər qaldı, burada nə bilim nələr var, sözünü də bilmirəm. Xırda belə şeylərdir, aksesuar istifadə etmək üçün. Bu da ki, şeydir, kamera lensidir, dəyərli izləyicilər, özümə zakaz vermişəm. Kameranın qoruyucusu da belə deyək. Bu da bilmirəm, 90 qəpik almışam. Başqa da bir şey qalmadı. Bu qədər qoruyucusu oldu, həqiqətən bunları da açdım. Biz bu da qalındı, açıqı. Bu qədər dəyərli izləyicilər, inanıram ki, sizlər üçün faydalı bir video olmuşdur.
Həqiqətən, bunlara sana kimi şöyə tənginəfəs olduğum çox məhsulatçıdan və inanıram ki, sizin üçün faydalı bir video olmuşdur, dəyərli izləyicilərim. Aşağıdan hələ də kanalıma abunə deyilsinizsə, bir saniyə izlədə kanalıma abunə olaraq mənə maksimum dərəcədə dəstək ola bilərsiniz və bu haqda məlumat olmayan dostlarınıza videonun linkini mütləq və mütləq kopyalayıb, onlarla da bölüşə bilərsiniz. Özünüzə çox yaxşı baxın, gələcək videolarda görüşənə dək, hələlik. Və dəyərli izləyicilərim, sağda və solda çıxan videolarıma göz gəzdirməmisinizsə, mütləq həmin videolarıma da göz gəzdirə bilərsiniz. Əgər Temudan və yaxud da digər xarici alış-veriş saytlarından sifariş qaydasını bilmirsinizsə, həmin videolara mütləq göz gəzdirin və siz də xarici alış-veriş saytlarından sifariş qaydasını öyrənin. Hələlik.